Tolstoyun möhtəşəm əsəri Anna Kareninanın dərinliklərinə xoş gəlmisiniz. Bu, sadəcə bir sevgi hekayəsi deyil. Əslində daha böyük bir sualın cavabını axtarır. Mənalı bir həyatı necə yaşamaq olar? Gəlin, bu ədəbi şahəsərin pərdə arxasına birlikdə nəzər salaq. Baxın, roman daha ilk səhifələrdən bizi birbaşa bir ailə böhranının ortasına atır. Bu sözlər sadəcə bir sitat deyil, dağılmaq üzrə olan bir evliliyin bütün çılpaqlığı ilə ifadəsidir. Hekayənin emosional tonu elə başlanğıcdaca məhz bu cümlə ilə qurulur. Yəqin ki, Tolstoyun o məşhur cümləsini hamınız eşitmisiniz. Bütün xoşbəxt ailələr bir-birinə bənzəyir, hər bədbəxt ailə isə özünə məxsus şəkildə bədbəxtdir. Maraqlıdır ki, əsər heç də adı ilə bağlı olan Anna ilə başlamır. Yox, hekayə məhz belə bir bədbəxtliyin, qardaşı Ablonskinin evindəki o pərakəndəliyin təsviri ilə açılır. Bu ilkin böhran, əslində bütün roman boyu qarşılaşacağımız əsas mövzular üçün bir zəmin hazırlayır. Söhbət xəyanətdən, bağışlamaqdan və ailə saadətinin əslində nə qədər kövrək bir şey olduğundan gedir. Bu mövzular hekayənin fərqli qəhrəmanlarının taleyində təkrar-təkrar əks-səda verəcək. Gəlin romanın quruluşuna baxaq. Əsər əslində iki paralel hekayə üzərində qurulub. Anna Karenina və Konstantin Levin. Hər ikisi də xoşbəxtliyi axtarır, amma bunu tamamilə fərqli, hətta bir-birinə zid yollarla etməyə çalışırlar. Deməli, qarşımızda iki tamamilə fərqli dünya var. Bir tərəfdə Annanın dünyası, yüksək cəmiyyətin parıltısı, Peterburq və Moskvanın dəbdəbəsi, amma bu dünyanın sərt qaydaları var, burada hər şey görünüş və mühakimə üzərində qurulub. Digər tərəfdə isə Levinin dünyası var. Kənd həyatının sakitliyi, torpağa bağlılıq, zəhmət və səmimiyyət. Anna sevgini bu mürəkkəb sosial qaydalar içində, Levin isə mənanı təbiətin özündə axtarır. Bəli, Annanın hekayəsi məhz bu nöqtədən başlayır. O, cəmiyyətin gözündə hər şeyə sahibdir. Gözəllik, status, zənginlik, ancaq daxilində dərin bir boşluq hissidir. Və tam da bu məqamda onun həyatına yaraşıqlı və ehtiraslı Kont Vronski daxil olur. Bax, bu kiçik dialoq əslində hər şeyi çox gözəl ifadə edir. Bir tərəfdə Levinin torpağa, təbiətə olan dərin, səmimi bağlılığı, digər tərəfdə isə şəhər zadəganlarının kənd həyatına yuxarıdan aşağı, biraz da səthi baxışı. Bu sadəcə bir söhbət deyil, iki fərqli dəyərlər sisteminin toqquşmasıdır. İndi isə gələk Annanın bütün həyatını dəyişən o böyük seçiminə. O, Vronski ilə ehtiraslı bir sevgi yaşamağa qərar verir. Amma bu qərarı verdiyi cəmiyyət ikiyüzlü və amansız qaydaları olan bir cəmiyyətdir. Yaxşı, bəs bu ehtirasın bədəli nə olacaq? Əsas məsələ də elə budur. Annanın mənsub olduğu o yüksək cəmiyyətin yazılmamış, amma hamının bildiyi qanunları var. Bu qanunlara görə gizli bir eşq yaşamaq olar. Bu normaldır. Amma bunu açıq-aşkar etmək, ictimai bir qalmaqala səbəb olmaq, bax bu əsla bağışlanmaz bir günahdır. Və Anna məhz bu təhlükəli oyunu oynamağa başlayır. Cəmiyyətdə pıçıldanan bu cümlə əslində bir dedikodudan daha artığıdır. Bu, Annanın üzləşəcəyi sərt reallığın, cəmiyyətin amansız hökmünün bir xəbərçisidir. Bu sözlər onun seçdiyi ehtiraslı yolun onu faciəvi bir sona apardığını sanki əvvəlcədən deyir. İndi isə gəlin diqqətimizi romanın digər qütbünə, Konstantin Levinə yönəldək. Onun hekayəsi bir eşq dramı deyil, onun hekayəsi insanın öz daxilində apardığı dərin, fəlsəfi bir mübarizədir. Düşünün, Anna sosial fırtınaların içində çabalayarkən, Levin öz kəndində torpaqla, işlə məşğuldur. Amma o sadəcə torpağı şumlamır, eyni zamanda beynində həyatın ən böyük suallarını şumlayır. O fiziki olaraq nə qədər torpağa bağlı olsa da, ruhu da bir o qədər narahatdır. Bax bu, Levinin özünə verdiyi və onu rahat buraxmayan əsas sualdır. Və bu sual əslində heç də təkcə Levinə aid deyil. Bu sual 19-cu əsr Rusiyasından çıxıb, bugün belə hər birimizin zaman-zaman özümüzə verdiyi universal bir suala çevrilir. Həqiqətən, bütün bunların mənası nədir? Bu an Levinin öz ölümlülüyü ilə sarsıdıcı şəkildə üz-üzə gəldiyi andır. Birdən-birə anlayır ki, bütün bu işlər, bu uğurlar, bu çabalar bir gün sonlanacaq və bu dərk ediş onu maddi dünyadan daha dərin bir məna axtarışına sövq edir.
Beləliklə, Levinin axtarış səyahəti başlayır. O cavabı əvvəlcə fiziki zəhmətdə axtarır, sonra kitablara, fəlsəfəyə üz tutur, daha sonra ailə qurur, övlad sahibi olur və mənanı burada tapmağa çalışır. Amma hər dəfəsində nəsə əskik qalır. Ta ki cavabı tamamilə fərqli bir yerdə, mənəviyyatda, inamda tapana qədər. Və beləcə bu iki fərqli hekayənin sonunda gəlib çıxırıq romanın ürəyindəki o böyük suala. Həqiqi xoşbəxtlik əslində nədir və ona necə çatmaq olar? Deməli, qarşımızda iki yol var. Annanın ehtirasla dolu, amma faciə ilə bitən yolu və Levinin daxili mübarizələrlə dolu, amma sonda mənəvi bir rahatlıq tapan yolu. Tolstoy bu iki taleyi qarşı-qarşıya qoymaqla bizə nə demək istəyir? Hansı yol doğmudur? Yoxsa bəlkə də doğru yol deyə bir şey yoxdur? Və sonda Levinin gəldiyi bu dərin qənaətlə sizi baş-başa buraxmaq istəyirəm. Bəlkə də həyatın əsl mənası nə böyük ehtiraslarda, nə də mürəkkəb fəlsəfi cavablardadır. Bəlkə də məna heç bir səbəb olmadan, heç bir qarşılıq gözləmədən edilən sadə bir yaxşılıqdadır. Bu, Tolstoyun bizə düşünmək üçün buraxdığı dərin və düşündürücü bir mirasıdır.